Hər bir salamlayıram. 8 ay öncə çəkdiyim universitetə qəbul olmağım 5 yol adlı videom siz tərəfdən çox bəyənildiyi üçün və dəfələrlə bu videonun davamını istədiyiniz üçün bugün yenidən videonun davamı ilə sizin qarşınızdayım. Abituriyentlər ekrana yaxın əyləşin, amma video keçməmişdən öncə zəhmət olmasa videonu bəyənməyi, fikirlərinizi yazmağı unutmayın və video keçməmişdən öncə zəhmət olmasa kanala abunə olmağı da unutmayın. Eyni zamanda orada zəng işarəsi var. Zəng işarəsinin üzərinə klikləyin ki, yeni bir video olanda sizi bildiriş gəlsin. Və nəzərə alaq ki, saat gecə 3-dür, hal-hazırda çox yorğunam, amma bu videonu çəkməyə özümə borc bildim. Demək belə, abituriyentlər üçün bugünkü mövzumuz olacaq sınav imtihanları. Yəni, düşünürəm ki, sınav imtihanları həqiqətən də abituriyentlərin həyatında böyük bir rol oynayır. Və bugün həmin o sınav imtihanları ərəfəsində nə etməliyik, onlarla bağlı sizdən danışacağım. Amma video başlamamışdan öncə deyim, yəni bəziləriniz bəlkə mənə tanımırsınız. Mən özüm də vaxtilə abituriyent olmuşam və artıq 3 ildir ingilis dili müəllimi kimi fəaliyyət göstərirəm və abituriyentlərlə bağlı maraqlı bir motivasiya verici bir təcrübəm var, onu da sizinlə bölüşəcəm. Amma bundan öncə gəlin keçək mövzumuza. Demək ki, belə, sınav imtihanları ərəfəsində nə etməlisiniz? Ümumiyyətlə, sınav imtihanı bizə nəyə lazımdır? Sınav imtihanları əslində bizi təşvişə salmalı deyil. Sadəcə olaraq, sınav imtihanları bizə imtihan ərəfəsində hansı bölmələrin bizdə zəif olduğunu göstərir. Yəni, hansı bölmələri daha da yaxşı işləməliyik, özümüzü təkmilləşdirmək üçün. Onun üçün biz sınav imtihanlarına pul veririk. Yəni, stres keçirmək üçün yox. Psixologiyamızı körləmək üçün yox, təbii ki. Və sınav imtihanlarında əsas nə etməlisiniz? Demək, varsayaq ki, TEGİDKA-nın birinci sınav imtihanına getmişsiniz, imtihan vermişsiniz və müəyyən bir səhvləriniz çıxıb. İkinci sınav imtihanına qədər həmin o səhvlərə baxın. Həmin o səhv bölmələri işləyin. Baxın, nəzərdə tutduğum nədir? Bizdə böyük bir səhv var, yəni hal-hazırda ölkənin çoxu, yəni abituriyentlərin çoxu bunu eləyir. Demək, biz test toplusu var, hansı ki, abituriyentlərin işlətdiyi. Biz o test toplusunu bəlkə 15-20 dəfə başdan ayağa edirik. Buna gərək yoxdur nəyə görə? Hansı bölmələri yaxşı bilirsinizsə, onu 15-20 dəfə işləmək sizin ziyanınızdadır. Çünki, məsəl üçün, mən deyək ki, fizikanı yaxşı bilirəm və fizikanı bildiyim bölməni 15-20 dəfə mən işləyəndə artıq oradakı testlərin cavabını avtomatik olaraq bilirəm. Yəni, beynimi artıq işlətmirəm, avtomatik beynimi əzbər kimi oturur. Və imtihanda, əgər o sualın biraz dəyişik bir variantı qabağıma çıxsa, mən onu səhv edəcəm. Çünki mən artıq oradakı cavabı əzbərləmişəm. Ona görə bildiyiniz bölmələri dəfələrlə təkrarlamaq sizə məsləhət görmürəm. 2-3 dəfə təkrarlayın, amma dəfələrlə lazım deyil. Bilmədiyiniz bölmələri dəfələrlə təkrarlayın və təkrarladığınızda siz özünüz də irəliləyişin olduğunu görəcəksiniz. Və digər nüans nədir? Gəlin, hər birimiz etiraf edək ki, mən özüm də bunu eləmişəm, sınav imtihanında və ya mən hətta bunu qəbulda belə eləmişəm, qəbul imtihanında biz bəzi sualları atırıq, yəni bilmədiyimiz sualları. Baxın, sual ata bilərsiniz, bu normaldır. Amma ki, atma qabiliyyətiniz varsa, yoxdursa, ümumiyyətlə atmağa məsələ görmürəm. Ümumiyyətlə, mən hazırladığım 2 abituriyent olub, o 2 abituriyentə, yəni atmağın yollarını da öyrətmişəm. Gələcəkdə bəlkə ona da toxunarıq. Yəni, ümumiyyətcə, bu yol üstə heç məsləhət görmürəm. Prosto, yəni, artıq bir gün qalmış, imtihana bir gün qalmış, bütün yolları deyirəm. Demək ki, belə, nəyi deyəcək? Bəli, əgər test atırsınızsa, onun qabağına sınav imtihanında mütləq sual işarəsi qoyun. Çünki bəzən olur ki, atdığımız test düz çıxır və biz ona baxmırıq. Yəni, baxmırıq. Əgər bunu atmışıqsa, deməli, əslində bizim burada boşluğumuz var. Amma biz ona baxmırıq və bəzən olur ki, imtihanda, qəbul imtihanda o sual qabağımıza çıxır və onu da yaza bilmirik. Ona görə sual atanda mütləq sual işarəsi qoyun. Bəlkə o sual düz çıxdı, siz heç ona baxmadınız. Yəni, sınaqda bəlkə düz çıxdı, heç baxmadınız ona və qəbulda eyni sual qabağımıza çıxar, onu da səhv yaza bilərsiniz. Ona görə qəbulda hansısa sual, sınaqda hansısa sual atanda mütləq şəkildə qarşına sual qoyun və ondan sonra müəlliminizlə və ya dostunuzla kimləsə bunu müzakirə edib aydınlığı gətirin və boşluğunuzu düzəldin. Və digər mövzu nədir sınaq imtihanlarına bağlı? Sınaq imtihanlarına gedin və ondan sonra isə, sınaq imtihanlarına gedəndən sonra isə müəllimlərinizin yanında sınaq işləyin. Çünki əminəm ki, müəllimlərinizin hər birinin və ya kursa gedirsə, kursda da sınaq nümunələri var əvvəlki illərin. Həmin sınaq nümunələrini işləyin və hər dəfə 15-20 bölmə təkrarlayıb getməyin sınaq işləməyə. Bu da
ehtiyac yoxdur. Onsuz da beyniniz yüklənib, əlavə yükləməyin. Hər dəfə 3 bölmə təkrarlayın və gedin sınaq işləməyin. Bu sizə daha effektiv olacaq. 3 bölmə təkrarlayın və sırf gedin sınaq işləyin və görün ki, sizin çıxan səhvləriniz həmin o təkrarladığınız 3 bölmədəndirmi ya yox. Əgər yenə həmin o 3 bölmədən səhvləriniz varsa, yenə 3 bölməni yenə təkrarlayın. Hər dəfə belə 3 bölmə təkrarlayıb sınaq işləsəz çox böyük bir effekt olacaq sizin üçün. Və digər məsləhətim nə olacaq? Bunlara əməl edin və bir şey də demək istəyirəm. Baxın, ölkəmizdə əfsuslar olsun ki, abituriyentlərin çoxu imtihanı intihar sözündən qaçışdırırlar, səhv salırlar. Elə deyil. İmtihan sizin üçün dəhşətli bir faciə olmalı deyil. Başa düşürəm, həyəcanlısınız, təşvişlisiniz, amma o həyəcan təşvişinizin əvəzinə çalışın, əziyyət çəkin ki, nəticəniz olsun. Və sınav imtihanında əgər az bal yığsaz, qorxmayın. İndi bir hadisə yadıma düşdü, onu bölüşmək istəyirəm sizinlə. Gülmək gəldi mənə. Demək, ən yaxşı yazdığım, yəni sınav ərəfəsində ən yaxşı yazdığım fən fizika idi. Demək, imtihandan çıxmışıq, gedirik fizika müəlliminin evinə, cavabları yoxlamağa. Sınav imtihandan çıxmışıq. Və gedmişik, orada da mənim 2-3 hazırlı yoldaşım var, hazırlı dostlarımdır. Bir yerdə gedmişik, onlar fizikanı yoxlayıblar, hamımız ağlayırıq. İndi mən yaxşı yazmışdım, onlar yaxşı yazmamışlar, ağlaşmaydı. Yəni, bu cür stresli şəkildə ağlaya-ağlaya biz imtihandan çıxırdıq. Düzdür, indi onu yaxşı bir şəkildə qarşılırıq, amma o vaxt elə deyildi. O vaxt ağlaya-ağlaya, yəni günümüzü keçirdirdik. Buna həqiqətən də dəyməz. Və hər hansı bir sınavda pis bal yığanda ağlamağa dəyməz. Onun əvəzinə səhvlərinizi bilin, gələn səhvlər düzəldin. Və sınaqda az bal yığsanız motivasiyanı düşməyin. Nəyə görə bunu sizə deyirəm? İlk sınaqda, mən TEGİDKAN sınavında 563 bal yığmışdım. Və sonra növbəti sınaq bilmirəm hansı sınaqlar idi. Yəni ya TEGİDK idi, ya ARAZ, onu dəqiq bilmirəm. İkincidə yığdım 510 bal. Amma evdə 510 demədim, çünki mənə böyük bir təzyiqlər var idi. 510 yox, 550 demişdim. Və üçüncü sınavda 510-dan da düşdüm. Yığdım 508 bal. Yəni çox aşağı yığdım və evdə 540 dedim. Və məktəblər belə dedim. Nəyə görə? Çünki məndən gözlənti həqiqətən böyük idi. Hər kəs 600 bal gözləyirdi və bu əlavə bir yük idi mənə görə. Amma dördüncü sınavda, yəni üzərimdə çalışa-çalışa 563 bal yığdım. Yenə eyni balı. Birinci sınavda yığdım balı. Yəni mən həvəsdən düşüb hər dəfə balı əslində azalda bilərdim. Amma mən sınavlarda 2 sınav ardıcıl pis yığsam belə 4-cü sınavda bunu düzəltdim əzmimlə, özlərimdə işləməyimlə. Və qəbul imtihanlarda 612 bal yığdım. Və bunu nəyə borcluyam? Sınav imtihanlarına. Və düşünməyin ki, məsələn, ola bilər ən axırıncı sınava getdiniz və qəbulunuza qalıb 1 ay və ya 2 ay. Qorxmayın ki, aman tanrım, mən yəni 200 bal yığdım, necə eləyəcəm 1 ay qalıb mənim qəbuluma? Sizə qəşən bir örnəyi verim və əminəm ki, bu örnək sizə çox böyük motivasiya olacaq. Demək, mənim bir dostum var, yaxın dostum və bir müddət onunla dalaşmışdıq. Yəni, zəhnənə cavab vermirdim və onu da qeyd edeyim ki, mən sırf dil hazırlaşdırıram, danışıq yəni, kursu yəni, uşaqlara və böyüklərə. Abituriyentləri ümumiyyətcə götürmürəm. Amma yəni, bu 3 illik kariyeramda 2 dənə abituriyent götürmüşəm və demək, dostum mənə zəng vurdu, mən cavab vermədim. Dəfələrlə dostum mənə zəng vurdu. Axır mesaj yazdı ki, telefonu götür, sənə təcili bir işim var. Mən də axır cavab verdim. Dedim, nə lazımdır? Deyir, mənim xalam oğlu var, hansı ki 11-ci sinifdə oxuyur. Demək, birinci qəbula gedib, birinci qəbuldan yığıb, birinci qəbulun ingilisini 600 yığıb. 2 ildə hazırlığa gedir və ikinci qəbulunda 2 ay qalıb. 600-dən qalxmalıdır bu insan. Normalda abituriyent götürmürəm, amma 2 ay qaldığı üçün götürdüm. Nəyə görə? Çünki 2 ay yəni üstündə böyük məsuliyyət olmayacaq və özünə deyim ki, məsuliyyət götürmürəm, amma hazırlaşdıracağam. Sırf 2 ay hazırlaşdıq və qeyd edeyim ki, oğlan 3-cü qrupa imtihan verirdi və 3-cü qrup ingilis dili üzrə ən çətin qrupdur. 2 ay üzrə, 2 ayda sırf testlərlə və bəzi kiçik qrammatika nümunələri ilə biz 2 aya 600-dən 1800-ə çıxdıq. Qəbulda 18 dənə düz yazdı ingilisindən və hətta deyərdim çox kiçik səhvlər eləmişdi. Yəni o səhvləri özü də imtihandan çıxandan sonra gördü ki, bu səhvləri mən eləmişəm və hətta bəzi elədiyi səhvlər var idi ki, elə mənim yanımda olan səhvlər eləmişdi, yəni qəbulda da eyni səhvlər eləmişdi. Yəni onları belə eləməsəydi 21-22 düz hətta yaza bilərdi. Yəni bu sırf testlə oldu. Bu sırf 2 ay üzərində işləməklə oldu.
daha da yüksək nəticə verə bilərdi. Ona görə əziz izləyicilər, əziz abituriyentlər, həvəsən düşməyin. Nəticəniz nə olursa olsun, daha da məqsədli olun. Yəni bu nümunəni mən real bir nümunə kimi sizə verdim ki, həqiqətən də bu olub və öz Instagram səhifəmdə də yəni bunu paylaşmışam. Bu nəticənin həqiqətən də real bir nəticə olub. Ona görə həvəsən düşməyin. Və bir şey də deyim. Sonda nəyə qeyd eləmək istəyirəm? Baxın, mən dediyim kimi, o zaman məndən hər kəsin gözləntisi 612 balı yığmağım idi. Hamı gözləyirdi ki, 612, estağfurullah, 600 balın yuxarı yığmağım idi. Və mən 612 balı yığdım. Və inandırım sizi, bu maksimum bir ay danışılır. Bəlkə heç bir ayda danışılmır. Bir aydan sonra sizin yığdığınız bal da unudulur. Heç kim bunu müzakirə eləmir. Ona görə, bir bala görə bu qədər özünüzü travmaya salmaq, psixoloji gərginlik yaratmağa dəyməz. Biraz bu yaşadığınız anın da dadını çıxarın. Çünki gələcəkdə universitetə girərsiniz ya girməzsiniz, o bilinmir təbii ki. İnanıram ki, girəcəksiniz. Buna görə psixoloji yaratmağa körləməyə dəyməz. Çünki gələcəkdə siz bir tələbə olanda və ya yəni həyatınızda, kariyeriniz adımlarında olanda və ya bir iş adamı olanda bu günləri yada salanda pis xatirələrlə yadda qalmasın. Çünki bunlar da bir xatirədir və psixoloji travma kimi sizdə qalmasın da. Ona görə, hər hansı bir imtihana görə öz gələcəyinizi yəni, düşünərək, psixoloji biyavızı körləyərək keçirməyin. Dediyim ki, əsas edəcəyiniz şey, keyfiniz körlandı, oturun dərs oxuyun. Bu qədər bəsidir. Sırf əsas son anlar, əsas oxuyun, çox fikir verin və utanmayın. Nəsə sualınız varsa, müəllimlərdən soruşun. Yəni, pul verirsinizsə, bu soruşmasınız, müəllim pis cavab verir, çıxın hazırlıqdan. Mütləq ki, bu sualınız onda müəllimlərdən soruşun. Çünki mən, demək, kimyadan bu sual var idi. Hansı mən müəllimlərin dəfələrdən soruşurdum. Və müəllimə hər dəfə mənə sağ olsun, başa salırdı. Və qəbul imtihanı idi. İmtihana bir gün qalmışdı. Gecə yatırdım, o sual yadıma düşdü. Dedim, kitabı açıb baxaram, birdən sabah o sual düşər. Və mən sonra dedim ki, yox, nə inirsən? Yox, durdum. Tez kitabı açıb baxmaq istəyirəm, sonra dedim, yoxa dəlisən, imin o sual sənə düşməz ki sabah. Elə o sual mənə gəlib düşdü qəbul imtihanında və onu səhv yazdım. Ona görə bu cür səhvləri siz də eləməyin. Mütləq şəkildə nə qədər sualınız var, müəllimlərdən dəfələrlə soruşun, o beyninizdə həkk olunana kimi. Və bu qədər, çox uzun danışmayacağım. Əziz abituriyentlər, hər birinizə güvənirəm. Əsas, həyəcanlanmayın, qorxmayın, özünüzə güvənin və imtihana bir növ full qazla girin. Yəni, bunu siz bacaracaqsınız, universitetə girəcəksiniz, travma yaşamayın, psixoloji gərginliyi yaşamayın. Dəfələrlə universitetə girib kəsilən tələbələr, bəlkə siz də bugün buna baxırsınız, bəlkə dəfələrlə imtihana girmişsiniz, amma qəbul ola bilməmişsiniz, bəlkə elə bu səfər siz qəbul olacaqsınız, özünüzə inanaraq və öz üzərinizdə çalışaraq. Bu qədər, hər bizə uğurlar arzulayıram və zəhmət olmasa, bu videodan sonra indi qəbul imtihanı hazırlaşacaqsınız. Əgər universitetə daxil olsanız, rəylərdə fikirlərinizi bildirərsiniz. Hər bizə uğurlar.